siyasetle deyemem seçim. 1500'e 2000 pul vermedim, 1500'e verdim pullarımızı. Hara gidin mənim için müracaat eləməliyiz. Danışın, niye danışmışız ki? Pullarımızı al diyebilirim, bizim pullarımızı al diyebilirim. Evlerimiz yok, kvaçant kaldı, evimiz yoktu. Kirayada kaldı. Yığışmağımızın səbəbi odur ki, inşallah Allah'ın köməkli ilə prezidentimizə ümidimiz onadır, inşallah. Oğlum, il yarımdır biz küçələrdəyik, təpik döyürük. Bunu Allah götürməz axı. Biri onlar 18-19 alıb əcəb eləyib. Mən çıxan yerdən çıxıb da o da. Onun evi dağılıb, mənim de evim dağılıb. Ancaq 1500 adı olur pul. Verilib 900-dən, 700-dən. Az verilib. Ona biz ev ala bilmirik. Mənim uşaqlarım, nəvələrim, balalarım ki, kirədə zorla, sosialı almaqla yaşayırlar onlar. Belə olmaz axı. İl yarım biz saldat kimi təpik vururuz. Çox çətindir. Çox çətin yaş vəziyyətdə yaşayır. Bəlkə bizim prezidentimizin bundan xəbəri yoxdur. Axı o sərəncam vermişdi ki, Sovetski əhlini razı salın. Birini yandırır, birini qandırır. Belə şey olmaz ay oğlum. Valla bezmişəm canına, xəstə canımla. Mən il yarımda bura təpik vururam. Xahiş eləyirəm prezidentdən. Xahiş eləyirəm bəzi məmurlardan bizim işimizə baxsınlar. Belə şey olar. Baxam, neçə vaxtı gedib gəlirsiniz, nə deyirlər sizə? Gedik, ora gəlir, ora göndərir, bura göndərir, ora göndərir, bura göndərir. Yasamal icra hakimiyyətə getdik, dedilər ki, biz icra eləyənik, gedin Maliyyə Nazirliyinə, oradan da gedin Nazirlər Kabinetinə. Sonra da Mehribatın yerə. Aysa oradan, biz gəldik indi, indi də gəldik, çox gəlmişik, yenə də gəldik, yenə də gəldik. Bizə neçə illərdir, il yarımdan çox ikinci illərdir. Cəmaat gedir, gəlir, ərgə çəkir axı. Əgər elədirsə, gəlmişik də indi, qabul eləsinlər. Biz heç nə istəmirik, yenə deyirəm, biz heç kimsən heç nə istəmirik. Qanunda var, kompensasiyamız verilməlidir. Kompensasiyamızı versinlər. 8 milyon pul biz haqqımızı istəyirik. Demişdi ki, 18-19 onlar aldılar. Bəli. Qaldıq biz 14-15-16. 17. Sonrakı pandemiya düşdü. Yəni prezident administrasiyasından da, Maliyyə Nazirliyindən də uca artıq biz 99% hər cavabı almışdıq paçda. Bəli, artıq o çəkir, bu çəkir. Sonrakı bu belə alındı. Pandemiyaya görə biz də ayağımızı saxladıq da, başqaları kimi qışqır-bağır eləmirik, sakitcə nə gəlirik, biz də öz tələblərimizi istəyirik. İnşallah ki, xahiş eləyirik, bəli, bizi eşidərlər. Xahiş eləyirik bizim işimizi əncam eləsinlər. Yəni, mədəni surətdə gəlirik, heç kimi nə qışqır-bağır eləmirik, bir şey eləmirik, yəni bizi də qəbul eləsinlər, biz də sözümüzü deyək. Valla, evsiz yaşayanlar var, hələ də evi olmayanlar var. 14-cü ildən köçənlər var ki, evsizdir. Valla, kirayələrdə yaşayırdı, inanırsınız. Kompensasiyalarınızı böyük əksəriyyətinə almamışsınız. Necə yaşayırsınız, necə dolanırsınız və harda qalırsınız? Necə dolanacaq? Bilmirik, kirayı pulu verək, dərman alaq, nə eləyək, bilinmir valla. Yenə də ümidimiz prezidentimizədir. İnşallah ki, o eşidər bizim sesimizi, bizə ayrılan pulları bizə təqdim eləyərlər inşallah. Biz onu gözləyirik. Buyurun xanım, nədə problem bax sizdə? Problemimiz kompensasiya ilə əlaqədərdir. Yəni, bunu cənab prezident ayırmışdı. Yəni, buna izin vermişdi, alınmışdı. 18-19-lara verdilər, sağ olsunlar. İndi bu yerdə qalan cəmaat da, yerləşməyənlər var, az kompensasiya ilə çıxanlar var. Şəxsən mən, özüm çox çətinliklə, zorluqla çıxarıldım. 5 ildə də kirayədəyəm. Verilən büdcəyə bir yarım tikili də olsa eləmişəm. İndi xahiş edirəm ki, kompensasiyanın qalanı verilsə, mən biraz da olsa onun işlərini görüb girərəm. Mənim 55 yaşım var, niyə məcbur? Mən bir dəfə icra hakiminə müraciət elədim, dedim ki, köçkün gəlib. Bir haram, dedim, Sovetski köçkünü. Məcburi köçkün başqa yerdən gərək olmayım ki. Sovetskidən məcbur çıxmışam da. Mənim 55 yaşında niyə küçələrdə qalmalıyam oğlanlarımla? Evim idi. O bir nəfər dediyə siçan yuvası, hər nə idi, bizə qəbul idi, yaşayırdıq. Küçələrdə deyildi. Timbul hər kəs öz evində yaşayırdı. Mümkünsə kompensasiyanı təmin eləsinlər bizə, biz də yerləşək. Yerləşməyənlər çoxdur. Yəni, valla, yazığıq da bizə, yerli əhali də yazıqdır.
gedirsiniz, gəlirsiniz aylardır, demək olar illərdir, nə deyirlərsə. Mən hələ bura qoşulmamışdan qabaq mən özüm tək müraciət eləmişəm Nazirlər Kabinetinə, Prezident aparatına, icra hakimiyyətinə. Yəni müsbət nəticə almamışam. Heç cür. İndi sonradan internetdə görəndən sonra qoşuldum Sovetski cəmatına. Ayrılıbsa, verilirsə hamıya verilməlidir. Hamıya bir gözlə baxılmalıdır. 18-19'lar sağ olsun düşdü üstünə aldı. İndi bizə də versinlər də. Neçənci ildən sizsiz? Mən o 2015'de çıxanlardan deyir ki, dollar qalxmışdı. Valla mənim banka borçlarım var idi. Orada da müraciət elədim ki, siz məni oradan çıxarsanız, mənim banklar uşaqlarımın üzərinə axtarış qoyacaq. Məcburam bu borçları ödəməyə bildim. Amma evimdə otur-otura ödəyirdim. Bank mənə bir şey eləmirdi. Mən aparıb 1-5'lə ödəmişəm borçlarımı. Və borçları ödədiyimə görə də mən özüm evimi tam tikib girə bilməmişəm. Gəlmiş haqqımızı tələb edirik. Evlərimiz sökülüb 2016-cı ildə 1500'dan pul veriblər, bizi atıblar küçüyə. Ümumiyyətlə, bizə nə kiraya pulu verməyiblər, nə yardım verməyiblər. Prezidentimiz kompensasiya ayırıb, onu da dalına keçirlər, indi ala bilmirik. Burada da bizi dağıdırlar, imkan vermirlər bizə ki, oturaq sözümüzü deyək. Prezidentin bundan xəbəri yoxdur ki, bu yuxarılarda oturan özlərində nə konuşurlar, nə istat edirlər. Karantin rejim qaydalarını pozmuyor. Dözürük ki, hani girmirlər. Var 5 nəfər var orada, siz 5 nəfərdən artıq yana bilmərsiniz. Necə? Hələ qəbul edəcəklər. Qəbul edib sizə deyəcəklər. Bu əksalda tədbir görüləcək. 5 nəfərdən artıq karantin rejim qaydaları pozmuyor. Valla sənin geçsinlər deyirəm sizə. Biz haqqımızı 5 nəfər var. İçəridə 5 nəfər var. Bu dəqiqə kvartal yaşıram. Mənim evim yoxdur. Mənim pulumu yiyiblər. Mən uşaqlarla başa düşürəm sizi. Mən arda qalmalıyam. İndi qəbul edəcəklər. Biz onları deyərin deyəcəklər orada. Telefonum yox, mobilim yox. Nəyinə mən əlaqə saxlamalıyam? İzah edəcəklər. Harda izah edəcəklər? Onları gözləməliyik. Elə deyil axı. Karantin rejim qaydalarını pozmayın. Ölkədə karantin rejimi gedir. Pozmayın. 5 nəfərdən artıq olmaz. Spirt sumkamda başlar. Əks halda tədbir görüləcək. Gedin zəhmət olmasa. Keçin gedin. Tıba deyəmir. 5 nəfər artıq deyənə bilməz. Karantin rejimdə. Ay qardaş, qoy çıxsınlar bir xəbər desinlər ki, biz deyəcəklər, xəbər deyəcəklər. Telefon var, bir şey var. Çıxın gedin. Yığılışımızın məqsədi kompensasiya almağımızdır. Neçə illərdir bizi süründürürlər. Bu Cavanşir müəllimdən çox şikayətçiyik. Soyuqda, qarda, qışda o qədər gəldik, getdik, olmadı. Düşdü bu pandemiya. Onu da əməl etdik. Bugün çıxmışıq, tələb edirik, xahiş edirik. Hamımız. Necə deyim sizə, bir Qarabağın oğlum döyüşçüsü kimi gəlmişəm, xahiş edirəm. Bizim kompensasiyamızı ödəsinlər. Bizim evə xoşumuz gəldi ki, gələk bu soyuqda, bu şeydə, diyanaq burada, kimizə narahat edirik. Biz də istəyirik ki, bizim pullarımızı versinlər, inşallah. Dəfələrlə müraciətimizə cavab verildi ki, gedin məhkəmə yolu ilə. Biz heç bir şey eləyə bilmirik, gedin məhkəməyə verin. Niyə biz məhkəməyə müraciət edirik? Məhkəmə də bulardı da. İndi sizə sizi qəbul salırlar, qəbuldan sizə elədir. Qəbuldan salmadılar bizi, qapıda çıxdı yoldan adında bir nümayəndə. Nümayəndə dedi ki, gedin məhkəməyə verin, müraciətinizi məhkəməyə edin. Nə etmək fikrindəsiniz? Nə etmək fikrindəsiniz? İndi gedirik Nazirlər Kabinetinə, görək oradan bizə nə deyir. Telefonumuzu hamısını kəsdilər, qabaqdan başladılar sökməyə, biz de dalanda yaşayırıq. Məcbur idik çıxmağa. Düz 100 oldu, yerinə gedib ev almışıq. Yaşaya bilmirik ki, burada kvartirə qalır. Keçin xanım, zəhmət olmasın. Müsahibə verir, niyə icazə verir? Müsahibə şamanidir. Mən yaşlı adam oradan bura işim gəlir. Ara məsafət saxlayır. 68 yaşım var mənim. Və bir vicdanı yoxdur. Cavanşir bizi evsiz, eşitsiz. Saxlayırıq, niyə saxlayırıq? Nə pul verib bizə, nə həyat pulu verməyib, nə bizə lazım olan qədər çəkməyib. Bizim civarlarımızın qanımızın bir metrdir. Amma bizə göd verdiklər pul nədir? O pula bir sarda ev ala bilər. Yolasan kişi! Bu çox alçaq hərəkət edir. Prezidentimiz bilsə ki, onlar bizim başımıza bu oyun açır. Valla onların hamısını mücizli bayraqçılar. Onu oradan çatdılar, gətirdilər, qoydular malimdə. Cavanşirin əlindən ucu hamı əl hazar. Olarsın, artıq yığılıb yanmaq olmaz. Keçin, keçin, 5 nəfər var orada, özləri sayılır. Yalasal keçsinlər. Hələ, yalasalı keçsinlər. Yalasal keçsinlər. Yalasal keçsinlər.
Bundan da sorumluyum.